Bu oğlanı hələ ki siz tanımırsınız. Bunu ama birazdan tanıyacaksınız ki o kimdir, necədir, kimin nəyidir, kimin kimsənəsidir. Buyur, hoş geldiniz. Kim var evdə? Kim istəyirsiniz? Mama evdə deyil. Xala. Sən xala deyirsən, yoxsa mama deyirsən? Sən de xala deyirsən, yoxsa mama deyirsən? Canı can, sənətkar. Sənətkar, gözəl insan. Gəncəmizdə, hoş gəlmişsən. Nəzər, sağ ol, öpürəm sizi. Öptüm. Bir də buradan öpürəm. Kızınızın evinə gəlmişsiniz. Bəli. Ne gözəl. Ne hara keçək? Salam, hoş gördünüz. Bura istəyir. Bura mı keçək yoxsa ora hara keçək? Can. Zaten mən sizi hoş gördüm. Necəsiz? Kimlərdir bunlar xanımlar? Darım. İkisi aha, də. Birini tanıyıram, onu tanıyıram, onu da tanıyıram da. Bura ışığı nə çox yandırmamısınız? Ekonomi eləyirsiniz. Can Fərmanə xanım. Allah sizi çok gördüm. Çox sevdim səni gördüm. Mən elə bildim ki öz doğma anamı can. Görürəm, çox əziz adamımı görürəm. Sən niyə ki belə deyir? Bilmirəm. Hər şey qarşılıqlı olur axı. Həmişə. Çox qəribədir. Həmişə belə olur da. Deməli Fərmanə xanımın böyük qızı. Böyük qızı. Böyük qızı. Sizin adınız nə idi? Ülviyə. Ülviyə. Sevinç o birisiydi. Nigar, Ülviyə. Bu da nəvəsi. Bəli, Nigar. Ay, sənin adın nədir? Nicat. Nicat, necəsən? Yaxşı, yaxşısan. Zaur əmini tanıyırsan sən? Bəli. Hardan? Bizimlə səndən və Zaurla cinadan. Sən qızı kəsin mən. Fərmanə xanım, siz nətərsiniz? Kefiniz əfəlidir. Yaxşı, yaxşı, Allahın şükür olsun. Maşallah olsun. Sizi hər dəfə belə şən, şux, güləriz, gözəl görəndə adam ürəyə açılır. Çox sağ ol, adam ürəyə açılır. Çox sağ ol. Doğrudan. Çox sağ ol. Gəlmişəm sizə, qəşək bir final mətbəx yarı gətirmişəm. Ay, nə güzel. Payım çox olsun. Sən nə bilirdin ki, mən final yarışdadır? Doğrudan. Ay, maşallah. Mətbəxtə bugün sizlə nə hazırlayacağıq? Ürəyin nə istəyir? Siz onsuz da bilirəm ki, mükəmməl aktrisasınız. O mübahisəsiz. Çox sağ ol. O mübahisəsizdir. Yəni Allah elə bir istedad verib ki, o ya var ya yoxdur. Allah doğrudan onu sizə verib ha. Yəni çox mükəmməl bir istedada malik. Ancaq yemək qabiliyyətinizi də bilirəm də. Vallahi evdə yemisən, gəlmisən, bizdə olmusan, yəqin ki bəyənmisən. Onu keçək mətbəxə. Keçək mətbəxə. Bu mən əlimi dəyişim. Burada Fərmanə xanım. Deməli, bu dəfə evi vardı. Bu da bizim final yağımız. Bu da bizim final yağımız, qəşəng. Bir dənə evi var idi. O yanı da xırın oldu. O evi satmışam. Heyf, o qəşəng yerdə. Yox, indi şəhərin mərkəzindən aldım da. Sən bilirsən, ora biraz uzaq idi, getmək, gəlmək, mənə çətin idi. O həyat evini demirəm. O həyat evini satdım mən. Ha? Ha, o həyat evini satdım, şəhərin mərkəzindən ev aldım. Nə qəşəng. Nə hazırlayacaq bu günlərim? Bu Gəncə göylərində sizin üçün. Qarda Gəncə göyü varsa deməli və salam. Yəni rəisdir ara. Əməl tamamdır. Gəncə göyü varsa deməli əməl tamamdır. Qəşəng çəkək. Qəşəng çəkək. Bayan da işığını yandırıb. Nə maşıqları söndürürsünüz həmişə? Niyə belə? Bu evdə ekonomiya da bunun nədir? Pandemiyadır. Biraz kasatçılıqdan ona görə. Canıcan. Pandemi olduğuna göre ışıklar söndürülürmüş evde. Ben hiç bunu bilmiyordum. Abi biz biliriz. Can, Allah size değmesin. Allah size değmesin. O zaman siz başlayın da yavaş yavaş. Ben de aynımı sorunum. Geçek. Neden başlayalım Fərmanə xanım? Ne eləyək? Kükü eləyək de. Kükü eləyək. Siz ne eləmək istəyirsiniz ki? Ben çok fark eləmirəm. Ürəyin nə istəyirsiniz? Ben kükü istəyirəm. O da... Kükü eləyək. Fərmanə xanımı çox adam elə ancaq bu gözəl seriallardan tanıyır, gözəl belə deyək də obrazlardan tanıyır və fərqli yorumlarından, nitqindən, danışığından. Həqiqətən, bunlar bu mübaliğəsizdir də. Yəni, siz bilirsiniz ki, mən ciddi və real danışan adamım. Dəyərin üçün çox sağ ol. Dəqiq danışan adamım. Amma belə şəxsən tanımırlar da, şəxsi şeylərini bilmirlər. Heç bir məsələlər yaxşıdır. Niyə? Xeyr ola. Məsələn, Fərmanə xanım təkmi yaşayır, nətər yaşayır. Yox, nətər yaşamaq. Yaşamım budur var. Aha, maşallah. Aha. Balalarım, kürəkənim, nəvələrim, sizlər. Biz heç də, biz heç. Ayrı nə lazımdır ki insana? Ayrıca lazım. Heç İki kızı var. İki kızım var. Oğlu İki nevem var.
Oğlum sən, oğlum kürəkəndim. Yəni iki qız övladı dünyaya gətirdiniz. Neçə nəvəniz var? İki dənə. İki nəvəniz var. Bir qızınız subaydı. Biri subaydı, Bakıda yaşayır. Hı-hı. Biri də... Amma biri o subay olan Türkiyədə oxuyub. Ha, masterlığını oldu. Ha, yüksək lisansı Türkiyədə oxudu. Maşallah. Universiteti Bakıda bitirib. Aha. Ha, indi gəlib, işləyir. İndi harada işləyir? Kanalların birində. Əla. Allah xoşbaxt eləsin onları. Çox sağ ol. Mənim üçün bir dənəşə gətir saçımı yığın belə. Ay maşallah. Görüm nə eləyir. Bəs yaşınızı gizlədirsiniz yoxsa yox? Niyə gizlədirəm ki? Neçə yaşınız olur? 55. Ay maşallah. Ha. Yox ey. Vallahi amma verməsən daha yaxşıdır. Rəqəmlər səhv deyirsiniz. Xahiş edirəm. Yox yox vallahi vallahi. 45. 45 maksimum. Doğrudan maksimum 45 vermək olar. Yox 55. Mənim nəvəmdir bax. Kızım deyil. Sakin de bir daha mənim. Elə 40 mənim çıxdı. Mənim də 40 deyil. Var nəvəm. Ay canım az. Sənə qurban olsun Zahürəmi. Necəsən ürəyim? Yaxşısan. Kim olacaqsan sən? Həkim. Həkim. Niyə aktör istəmirsən? Bir şey yox. Mən maraq alanım həkimdir. Həkim olmaqsan. Nə həkimi? Neyrocərrah. Amma bu çox mükəmməl bir sahədir. Azərbaycanda çox zəifdir bu sahə. Ya maşallah olsun, neyrocərrah olacaq. Niyə hardan ağlına gəldi neyrocərrahiyə? Mən baxanda xoşlayırdım mən həkimə işləməsimə maraqlı gəldim. Maşallah olsun. Fərman xanım, neyrocərrah. Gülüm biraz, bunlar mənə gülüm deyirlər. Nənə yoxdur. Özgəsi də nənə deyəndə... Ha, yox, gülümdür, gülüm. Nənə. Gülüm biraz o beyin problemi keçirəndən sonra mənə qızım neyrocərrah olmaq istəyirdi. Siz beyin problemi keçirmişdiniz. Hadi yadımdadır da. Necə oldu? Necə siz kömək elədiniz? Necə adlatdınız? Yaxşıyam. Versi bu keçirdim beyin sirkələnməsi. Yuxu kimi də işlər necə gedir? Super. Doğrudan? Vallahi. Bir şey eşitmişəm, bilmirəm düzdür yoxsa yox. Nə? Nə? Nəyə? Dedə. Gedir qız, yola salırsınız eşitdim. Nə tez? Yox, yəni xəbər nə tez? Siz elə bilirsiniz ki, mən bilmirəm, nə var, nə yox. Gərək də. Niyə elə elifdi ki, onu? Valla, onu Rövşə mənimlə soru üçün, mən bilmirəm. Yaxşı, burada nə var bəs? Orada sən üçün kəlapır eləyirəm, özə mal ətinlə. Oy. Yürsən niyə, sən axı qoynətə yemirsən. Sənə qurban olum, eməni, sən mənim ürəyim sənə. Allah haqqı, insanı bu qədər düşünən, bu qədər diqqətcil olan, bax, kimin yadında qala bilərdi ki o? Bax, o kimin yadında qala bilərdi ki? Dedim, mən təzqim var, can, ey can. Qoynəti yiyə bilmirəm, ona görə də bugün biz sənin üçün kəlapır eləmək istərdik, mal ətinlə. Allah sizə razı olsun. İndi doğrayaq ki, göyərtilərimizi. Görək orada nə çıxaracaqsınız da, indi nağarəsiz görək. Mən orada durum mu? Harada ürəyiniz istəyir, orada oturaq. Sən rahat olsun. Mənə belə də rahatdır. Aha. Siz necə istəsəniz, mənə təki burada olun. Mənə hər cürə rahat. Bura qızınızın evidir. Bura Ülviyənin evidir, özü də təzə köçüb. Ay maşallah, təzə salınan qəsəbədir Gəncədə. Çox, yəni bu dəqiqə demək olar ki, çox insanlar istəyir burdan. Torpaq yeri alsınlar, tiksinlər. Amma çox qəşəngdir ya, yaxşı evlər var burada. İndi birazdan lap yaxşı, yollar biraz bərbaqdır. İndi inşallah, yəqin ki, baxandan sonra yollarımıza bir əncam çəkərlər. Daha doğrusu, qızım gilin yollarına əncam çəkərlər. Mənim evim hələ tikilir. İnşallah, evim birinci... Ev sizdə ev hardadır? 27 nömrəli məktəbin, Xan bağının... Düz yanında. Ay maşallah. Elə gözəl yerdə. Orada gəlib qalmaz mıyam mən? Ha, görək də, elə deyirsən. Bay, məndən çox sizə gəlib qalmaz ki. Qadın alaraq. Qada görməyəm. Deməli, gəncə göyərtilərimiz var burada bizim. Qəşəng. Keşnişimiz var, şüydümüz var. Bizdə soğanı daha çox eləyirlər. Bilmirəm, başqa yerdə necədir. Bizdə kükünün içində soğanı, göy soğanı daha çox eləyirik biz. Sonra nə vurursunuz içində? Sonra kişniş vururuz. Deyirəm, heyf o cincilimin, bəzi-bəzi göyərtilərin hələ vaxtı deyil. Vaxtı deyil də. İnşallah vaxtı olsa. Şimşək çaxandan sonra vurmaqla, onu cincilimi istifadə eləmək olar. Mən ildırım, şimşək ildırım, millət. Kömək elə, Ramil. Gərək ildırım cincilimi vursun ki, sonra yiyəksən. Yox, doğru deyilə, İldırım çatmalı sonra. Sən kim olacaqsan? Mənə polis olacaq. Polis? Niyə? Sizə nə oldu bala? Biriniz neyrocərrah, biriniz polis. Nə məsələdir? Xeyirli mi?
devletimi korumak istedim. Ay maşallah olsun sənə. Qulaq as, bax mənə indi düzünü de görüm. Sən nənənin hansı obrazını daha çox xoş görürsən? Nənənə düz. Gülümün. Haa. Qurdum. En çok hansı obrazını xoş görürsən Gülümün? Sən hansı obrazını? Hansı kinosuna, hansı seriallara baxmışsan da en çok? Yuxu kimi. Yuxu kimiyə? Orada en çok neyi xoş görürsən? Yaxşı oynamağını. Yaxşı. Başına dönüm ben senin. Başına dönüm. Nəvə nətərdir ümumiyyətlə, nətər bir oy, elə gözəl nimət, zar. Allah sənə də nəsib eləsin. İnşallah. Hələ tezdir, bilirəm. Hələ çox var, çox gözləməlisən. Allah oğlunu başa kimi versin. Amin inşallah, çox sağ olun. Böyük oğlan olsun. Sənə layiqli oğlan olsun. Can, çox sağ olun. Balaların ümumiyyətlə sizə, sənə, Günaya layiqli evlatlar olsun. Sən xalqını, dövlətini sevən insansan, doğrudan. İşini görürsən, təbii. Amma mən səndə o qədər onu görmüşəm. O xalqının, millətinin, həmişə yanında olan, onlara da, dayaq olan, dəstək olan. Bütün əsəbini, bütün enerjisini, nəyinə, ancaq millət yolunda, xalq yolunda. Xərcləyən oğul, qadan alaram sənə. Can, qada görməyəsiniz. Zarafasız bu final yağına hiç işlətmisiniz? Bu, inanmıram. Və demirəm, nə bildin ki, mən işlətdiyim final yağına. Maşallah olsun. Ümumiyyətlə, ev işlərində necəsiz? Allah. Mən özüm, işim kim görür ki? Özünüz. Məndə yoxdur, yox. Bizdə yox, qulluqçu sizin yerinizə yox. Kim olsaydı 5-6 dənə qulluqçu tutmuşdur. Ya biz, hardan? Belə idi sonradan. Pərvan xanım, əsas dolanışığınız hərdəndir? Teatr. Maaş alıram. Amma teatrın maaşı çox deyil axı. Çox azdır, bizdə çox azdır. Amma hələ prezidentimiz çox sağ olsun, bizim bir dəfə artdı aktorların maaşı. Hı-hı. Amma teatrın yəni kateqoriyası var da. Bizdə teatrın kateqoriyası aşağı olduğu üçün. Sizdə xalq artisti kimi? Aha. Akademik deyil, ona akademik görə. Akademik deyil, bəli, ona görə. Akademik ona görə, olduğu zaman maaşlar da qalxır avtomatik olur. Maaşlar bir dəfə artır. Bəli. Bir dəfə? Bir dəfə. Yəni məsələn 300 alırsanız 600 alırsan artıq. 600 alacaq. Əgər olsa, inşallah, yəqin ki, olar. Deməli, 2014-cü ildə prezidentimiz, bax bu, bizim Heydər Əliyev mərkəzinin açılışına gəlmişdi və mən orada teatr kollektivinin arzusunu çatdırdım prezidentimizə, ziyalılarla görüşdə idi və mən teatr binasının, bizim teatr binamızın çox bərbad olduğunu, yəni teatr üçün yararsız olduğunu, yəni özünüz bilirsiniz də, tarixən onlar Alman qardaşlarının nə bilim nəyə olub, çaxrambara olub, nə olub. Yəni onlar teatr binası üçün sonradan düzəldilib. Bütün teatr işçilərinin, aktorların, teatr sevərlərin arzusunu ki, biz çox istəyirik ki, Gəncəmizdə yeni bir bina görək, teatr binası. Amma onu da qeyd edeyim ki, son 50 ildə, yəni Azərbaycanda ilk və yeganə teatr binasıdır ki, prezidentimiz tərəfindən tikilir. Maşallah olsun. Olan teatrlarımızın hamısı təmir olunub, bərpa olunub. Amma bu kökündən tikilir. Hə, təzədən bizim üçün çox gözəl bir binamız tikilir. İnşallah deyirlər belə ki, yəni çox az bir zamanda açılacaq teatr, təzə teatr binamız. İnşallah, bax belə, teatrımız... Teatrda bax belə. Qızlarının, qızların dolanışıqları necədir? Siz əl tutursunuz yoxsa özləri? Yox, daha indi o sözsüzdür, bir-birimizə əl tutmalıyıq. Ana payı başqa. Yox, yox, o ana payı, o deyir qızlar gəlirlər, gəlirdilər. İndi ev satmışam, ev yoxdur. Gəlirdilər, heç nə olmasa da bir dənə çörək tosa deyir, aparmaq istəyir ana payda. Bu zarafat, bu zarafat. Yəni, mən həmişə dayaq olublar balalarım. Mən onlara dayaq olmuşam. Yəni, kimimiz var? Kimimiz var? Mənim səndən başqa kimim var? Ha, kimimiz var? Həqiqətən də elə. Allah var eləsin. Çox sağ ol. Demək, çox... demək belə, indi bu turp da doğrayacaq. Yox, yox, daha olmadı ki. Turp olur. Kökü turpdan olmaz. Ümumiyyətlə, bax, bu sənətdə ən istədiyiniz yerdəsiz, yoxsa yox? Çox şükür. İnsan bəs deyər mi? Arzular çox böyük. Arzular böyük, ya. Bəs deyər mi? Sənətdə olan adamsan, bəs deyərsən bizə, kifayət qədər tanınırsan, kifayət qədər sevilirsən, kifayət qədər sənətində, yəni birincilərdən sənə, birincilərdən. Bəs deyərsən mi? Bəs deyirsən, gecə bəs deyirsən, səhər təzədən durub gedirsən. Səhər təzədən nəsə düşünürsən. Niyə elədir? Bilmirəm. Çünki sevirik bəlkə də onu. Bəlkə də, bilmirəm, insan naturası budur.
heç bir sənətdə, hansı bir sənətdə bəstəyərlər? Tək elə deməsək. Məncə sevgi, sevgi olduğuna görə bəstəyə bilmirik. Bəlkə də. Çünki sevgi olmasa, insan sevməsə, elə nöqtəni qoyar durar çıxar gedər. Ya da insan layiq və qadir olmadığı yerdə olanda da elə olur. Ha, təbii. Tez tükənir. Tez tükənir. Neçə dəfə sevmisiniz həyatınızda? Mən 2 dəfə. Bir böyük kızım olanda, bir de balaca kızım olanda. Cevaplara bak. Bəs ömür gün yoldaşınız? Aa, o bizde aktör təyinatla gelmişti. O bizde aktör işleyirdi. 90-cı illerde. Sen uşaq olardın o vaxtı. 10 yaşım vardı. Ha, şox. Ama başa düşürdüm yani. 90-cı illerdeki o ki bizde milletimizde, xalqımızda belə təlatümlü, belə bir geçsin o günler gelmesin. O günler ki oldu, her bir sahada olduğu kimi teatrda da aylarla maaş almırdıq. Yani aktör, ikimiz de aktör işleyen insanlar, maaş almırsan, ümumiyyətlə vəziyyət çok bərbat gündəydik də. Bugünkü günümüzə çok şükür, çok şükür. O vaxtı 93'də gitti. Rusya, 15 il orada kaldı. Belə kaldı da, ilde 2 dəfə, 3 dəfə gəlirdi. Qızın toyunda gəldi, nəvə olanda gəldi, nəvənin yaşında gəldi. Məsəl üçün, ona kimi tez-tez... Məsəl üçün, böyük qızımı, nəvəmi yadındadır. O çok gəlir, onun yaş yarımı var idi. Ki, Səkinə neçə yaşın var idi baba rəhmətə gedəndə? 2 olardı. Hatırlıyorsan mı babanı? O vaxt balacaydı. Ama belə dumanlı olarak yadında kalıbdı. Çok garibadır. Ne acaba yadında kalıbdı? Yok, birden bəs mənə deyir ki, Cabar baba bizi parka aparmışdı məni, gülüm. O mənə yadımdadır. Ay maşallah. Ha. Ha, ama rəhmətə geçti sonra. Ha, 2009'da. Orası da rəhmətə geçti. Oradan getirdik. Oradan getirdiniz. Hmm. Ama demek olar ki bir ayrılık yaşıyordunuz da yani orada. Tabi o da ne fark var 93'ten o ayrılıktı da. 93'ten 2009'a geldi. Ha, ilde bir defa iki defa gelmekle o ne şey olur? Hiç ne? Hiç. Yani bütün güç. Allah rahmet eylesin. Allah ölenlere rahmet eylesin. Ama sonra hayatınızı hiç kurmak istemediniz de. Ben niye kurmamışım görün baba dört tane. Yok ümumiyyatla bir hanım kimi bir zarı, ama yok, hakkı var axı her bir insanın. İstemediniz. Kızlar. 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 Allah'ın da hoşbaxt edilsin. Amin. Bircə onu istəyirəm. Çok istəyirəm. Olacaklar özde belə nətər lazımdır. Çok istəyirəm. Amin. Valla onsuz da siz canınızı şam elədiniz onların yolunda. Çok istəyirəm. Və bugünə qədər də eləyirsiniz. Və bugündən sonra da eləyəcəksiniz. İnşallah. İnşallah. İnanıram ki. Çünki o, onlar xoşbəxtdirlər. Siz varsınız. Hay, çok sağ ol kadınım. Çok sağ ol. Sizin kimi bir ben de xoşbəxtəm elə balalarım var. Çok akıllı balalarım var. Ama onlar siz yetiştirmişsiniz aslında. Övladı valideyn yetiştirir de, siz yetiştirirsiniz. Siz istəsəniz olacaq tərbiyəli, akıllı, sizi sevən, xalqı sevən, vətən sevən. Siz istəməsəniz, siz başqa cür tərbiyəsiniz, başqa cür olacaqdır. Ama valideyni seçmək olunur. Ona göre o insan xoşbəxtdir. Mesela o ne bilə bilərdi ki, o Pervanənin mi kızı olacaq, Zarun mu kızı, Məhmədin mi kızı və yaxud da ki, doğru yolun yolcusu olmayan bir insanın mı kızı, narkotik aldatçısının mı kızı, Allah uzaq eləsin də. Yəni o hardan bilə bilərdi. O bir ananın övladı oldu və nə xoş, məncə dünyada ən böyük xoşbəxtlik ərə görə deyil, arvada da görə deyil, övlada da görə deyil. Ən böyük xoşbəxtlik valideynə görədir. Çünki sən onu seçmirsən. Sən artıq kiminsə övladısan, bitdi. Bu artıq bir bu sənin alın yazındır. Sən nə gözəl oğulsan. Doğrudan deyirəm. Yəni hər oğul, hər qız valideyni bu qədər yəni ona görə deyirəm vallahi. Yəni ki mən balalarım da hər mən doğulmuşam məsələn deyək ki bir dənə məsələn deyək ki doğru yolun yolçusu olmayan bir adamın evində doğulmuşam. Mən nəyini edə bilərdim ki? Düz. Nə edə bilərdim ki? Mən onu dəyişə bilməzdim ki artıq bu doğulmuşam. Mən orada doğulmuşam. Yəni bu seçim bizə verilmir də ona görə. O kadar danıştırdı ki, çünkü yaddan çıktı. Çoktan da görmürüm seni, darıkmış. Canım. Orada geçen şeyi gördüm ha, paklava gördüm orada geçen. Geç kodunu. Yok, hala yemirim. Alerjim var, yiyen kimi kaşınma tuturma. Hay ha, şirniyatı. Bu dövme paklavadır. Aa, o gəncə paklavası. Ha, da gəncənin dövme paklavası. Dövme nedir? Dövme paklava deyirlər de, dövme de pişirirler, xəmiri döyə döyə. Ya. Ay Allah, bilmirim. Hem şey gidiyin, kadın ol. Ne dediğim ha da? Bak.
Çok qəribədir. Sizdəkinin ətrini heç birisi vermir. Bax, mənim kızım Bakıdan gəlir. Ayrı paxlava olanda deyir, bu Şalma xalanın paxlavası deyil. Hə. Bunu mənim qardaşımın yoldaşı eləyib bizim üçün həmişə. Ay, Şalma xalanın. Sənin üçün də gətirəndə həmişə o eləyib. Özə belə sevəsin. Bunu birazdan mən kükün üstündən çayla içməzmiyəm. Sən biraz danış görək, işlərin necə gedir. Sağ olun, çox şükür hər şey. İşlər yaxşıdır. Gəl burada mama ilə söhbət eləyək də, gəl də. Mama deyib bizə. Mama satdı bizə sən. Mama səni satdı artıq. Meta televiziyanı niyə seçdin ki? Nə? Mən üzüm ingilis sinəməsi idi. Sonra dedim ki, mən yaxşı budur peşəmi dəyişim, onu televiziyama. Niyə? Nədən sonra yarandı da bu? İstək yarandı, həvəs oldu. İstədim ki, bir o peşəndə bir sınıyam. İndi o müxbir kimisən, yoxsa nə kimi orada? Müxbir kimi. Müxbir kimi. Aha. Verişmə. Bilmirəm, sən sosial layihələrdə müxbir kimi çalışa bilərsən. Bu qalma, qalın saçı oldu, evdə. Yox, şey, yox. Onlar mən ne deyirəm. El olsaydın, gətirərdim yanınıza. Bir görərdin ki, televiziya nədir. Yox, yox. Ondan sonra nifrət eləyib qaçardın. Əsas, gərək insan xarakterində olur. Onda o yoxdur, çox sakindilər bunlar. Yoxsa sən o dalaşanları mı çəkəcəydin də? Hə, sən çəkəcəydim, başqa şey. Dalaşanları. İki cümlə deyim də. Dalaşanları. Uğurlar arzulayıram sənə. İnanıram ki, sən bu sahədə doğrudan da böyük uğur qazanacaqsan. İnşallah. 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 Keçək kükümüzə. Yumurtası olmadı ki. Sən mənə gözüm üstə. Yox, mən ümumiyyətlə deyirəm. Mən sənə biraz vururam. Sən təzyiqin var. Ay, sağ ol. Görürsüz mən necə düşünən insanlar var. Burada qiymə də gördüm. Can. Onu mən istədim aş eləyim sənin üçün. Aha. Dedim, yox, kükü pişirək. Yox, kükü eləyək, nə olur, kükü ən qəşəng. Bu deyə, mənim ən sevdiyim şeyi, bax, mənim ən sevdiyim şeyi bişirmişsiniz. Canım. Həqiqətən bu, mən dana ətinin soyutmasından, özə biləm ki, siz bunu qəşək yerdən almışsınız da, yəni, yaxşı kəsən yerdən almışsınız. O bir yerdən, görün neçə illərdə, mən ancaq ondan alıram. Onun heyvanları gəltirir, gözləyir. Ət almağı da bacarmışsan, nədir bunun hansı sözümüdür? Pazarda tanışlarım vardı, deseydin deyərdim deyə. Ay, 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 ay. Nə yaxşı bu final yağı gəldi yemizə. Valla, yenə gedirəm, yoxsa yenə gedirəm, eynim açılır rayonlara, kəndlərə və sizi harada. Bir də, özə ki, bu saatda başınız qarışıqdır yuxu kimiyə. Hə. Oradan da biraz danışın da, necədir orada vəzət? Nə, vəzət çox yaxşı. Hə? Çox gözəl, qrup çox gözəl. Maşallah. O mənə doğmandır. Növbəti sezon olacaq? Yəqin ki, olacaq. Vaydə də var. Yəni, onun üçün mənə bilər də. Amma mənə elə gəlir ki, bu qədər ki, baxış sayı var, bu qədər ki... Çox baxılır, ölkə üzrə birinci yerdə. Yəni bunu hər kəs, bunu bütün televiziyalar bilir ki, biz ölkə üzrə birinci yerdə. Yəni ona görə deyirəm, yəqin ki, gedər, yəqin ki, inşallah. Bax, ümumiyyətlə mənə maraqlıdır da, teatrda sayısız hesabsız obrazlarınız var da. Maşallah, Gəncə Dövlət Teatrında. Çox böyük obrazları, çox mükəmməl obrazları yaratmışsınız. Ümumiyyətlə, seriallarda ən sevdiyiniz hansıdır? Seriallarda olub məndə 5 dənə, 6 dənə serial. Pərvanələrin rəqsinə biz sizi tanıdıq. Pərvanələrdən sonra çəkildim. Yəni, çəkməyim, yəni, nə olsa baxanlar bilib. Amma mən bir dəfə, gəlmişdiniz Gəncəyə. Yadınızdadır, Gəncədən veriliş hazırlayırdınız, sual verdiniz pərvanələri rəqsində, Yaqud, sonra serial. Mən dedim ki, Yaqudun dadı hələ damağımdır. Bəs indi? Bu mükəmməldir, Sərvinas. Bu tamam başladı, Sərvinas. Yəni, oyun üçün demədim, estağfurullah. Obraz üçün, mənə təqdim olunan bir obraz yazılıb ki, verilir. Aktorlar deyirik ki, material verildi. Mənə mükəmməl material verirlər. İndi onu nə dərəcədə göstərə bilirəm, bilmirəm. Amma sağ olsun. Onam bu qədər də mütəvazi olma ilə, yəni çox mükəmməldir. Çox mükəmməldir, həqiqətən də çox mükəmməldir. Deməli, Sərvinas, hələ bir belə bir ipucu verə bilərsiniz. Bizə nəsə olacaq? Nə olacaq? Yox. Oy, yox, oğullar mən. Sən öldürərsiniz. Sən öldürər bizi. Maşına mələr basar Gəncəyə. Allahın olsun, qapını basar. Allah öldürər bizi, öldürər. Allah qulaq öldürər kimi. Niyə dedin deyəcəkdi. Amma bir iki şeyi bilirəm. Nəyi? Mən də demərəm, ATV kanalında gedirəm. Bax da, hara deyirəm mən onu, mən sazanıram. Həkəsin öz sirri var. Bu kanalımızın ümumi ortaq sirridir. Mən heç onu deyərəm, mən heç o barədə hiç danışmaram da. Amma bilirəm ki, nəsə bir şey olacaqdır. İnşallah.
Qəşəng. Güzel. Güzel, güzel. Azdı yağı deyəsən. Azdı. Vallahi azdı. Kükü canına çəkir. Özdə deyir təzyiqim var. Kükü canına çəkir. Özdə deyir təzyiqim var. Təvan xan, küsur olduğunuz adamlar var mı? Yo, incidiyim adamlar var. İncidiyim. Tanıyırsın bunları yoksa? Ha, tanıyırsın. Kimi tanıyırsın? Deyirik ki, Ali, Ali, Mehmet Ali. Ali bildik, Mehmet Ali'de ne ikisiniz? Yok, mesela için deyirler. Ben, böyle deyek de, ancak bir balaca ki söhbət düşür, görə mənə anlamırlar. Serialda olur böyle bir şey. Yok, yok, serialda hiç kimden. Serialda hiç kimden. Serialda, o, bunu götürürüm. Ha, o sizdikdir. Bu mənlikdir. Ama burada dursun, ha, hala çekirim. Aha, sen de kürekensin. Hara gelirsen gel buraya. Küreken de zavuşdur da. Bəli. O zavuş nədir Azərbaycan dilində? Tərbiyə işlərində direktor mavini. Tərbiyə işlərində direktor mavini. Adam yüzünə baxanda tərbiyə hissi olunur. Vallahi billahi. Çox belə biz səni hər dəfə bura gələndə görəndə doğrudan da mən artıq elə bilirəm ki Pərvanə xanımın bir övladıdır da. Yəni bu elə hiss edir. Mən demişəm ki oğlum olsa o qədər olar. Yani, ki, oğlum olsaydı o kadar ben çok istiyordum, oğlum olsaydı o kadar hürmet gözleyerdim. Çok sağ olun. Necədir Pərvanə xanımla ümumiyyətlə? Çok yaxşı. Doğrudan? Yani, kaynanalı aramızda, yok bizde kaynana sürekli söhbət yoktur. Doğrudan? Bu arada başım ne olurdu? Bibimin nəvəsidir. Doğrudan qohumdur. Bibi nəvəsi hardan qohum olur? Yo, yo, yo. Bibim qızının oğludur. Özdə bircə dənə uşaq olub. O elə onu mən götürdüm, getdim evinə. Onu özüm mən özüm. Allah canına sağlık. Çok sağ ol. Çok tərbiyəli oğlandı. Çok sağ ol. İndiki dövrdə belə insanları tapmaq. Valla mən sizə bir şey deyim, bəzən deyirlər yaxşı qız tapmaq çətindir, yaxşı oğlan tapmaq çətindir. Elə ikisini də çətindir. Vallahi ikisi də çətindir. Final yağlarımızla, deməli, kükümüz təxminən 5 dəqiqə kimi hazır olacaqdır. Bəli. İnşallah. Görək dadı nədir? Yaxşı olar da, inşallah. Allah. Bunun ağzına bir qapaq qoyacaq. Əlbəttə. Gülbiyə nə işinə baxır? Bəlbiyə siz nə işinə baxırsınız? Mən əzzatçı. Əzzatxanada işləyirsiniz. Dövlət xəstəxanasında bəli. Dövlət xəstəxanasında. Siz nə yaxşı bu yolu seçdiniz? Nə bilim, qismət. Qismət, hə. Biz ona görə həkim olmaq istəyirik. Hə, ona görə. Mənim qızım da əvvəl deyirdi ki, mən olmaq istəyirəm modelyer. İndi deyir ki, ancaq həkim olmaq istəyirəm. Dilavər deyir həkim olmaqsın, özə cərrah olmaq istəyir. Ah. Deyirəm, az evimi yıxma girə, gündə qapını gəl basacaq var ki, filəkəs əlində qaldı qızım. Niyə? Hazır qapını kəsəcəklər ki, nə güzəl evlat büyüdü, nə gözəl cərrahdır, nə gözəl həkimdir, onun əllərinə sağlıq, elə işə gəl. Mən gözləyirəm ki, Səkinəm üçün həmişə, mən görəyə, özümü o vaxtı saxlayıram. Ne olur, o vaxt, hazır vaxtda. Səkinəm üçün mənə gəlb həmişə deyəcəklər ki, nə güzəl evlat büyüdü. İnşallah, qızına halal olsun, o görə evlat büyüdü. İnşallah, anabalar, yandırmadınız ki? Onu yandırmadı. İnşallah, nə gözəldir. Bəs bunu mən yeməz miyəm? Can. Hanı mənim final yağım? Ona görə dedim götür bax, gördüm final yağlarları. Bən final yağı olmasaydı bu belə çıxmazdı. Gəlin etiraf edin. Dişib daha artıq. Çox gözəldir. Əlbəttə gedirik yeməyə də. Burada yeyək də məncə. Hə, yoxsa gediyorum. Necə istəyirsən? Burada yeyək, yoxsa ora gedək. Harada öyrəniniz istəyir? Gəl belə eləyək. Belə əlimizdə hazır da, onsuz da yeməyimizi də biləcəklər, yiyəcəyik də biz. Qızlar götürür. Qızlar da boş qabları gətirsin. Çox görkəmli sənətkarımız Pərvanə xanım gildə. Qızı gildə, özü gildə. Yəni, Pərvanə xanım haradadırsa, hara mehrini salıbsa, harada kökünəmsə oranın evidir artıq. Və gözəl bir final yağı ilə, mətbəx yağı ilə çox gözəl bir kükü hazırladı bizə sənətkar. Gözəl. Dadı da ləzzətlidir, mən buna əminəm. Çünki bu evdə mən o deri batmanla çörək yemişəm, ona görə də əminəm. Öpürük sizi, bağrımıza basırıq. Siz də final yağlarından istifadə edin. Süfrəniz ağzınızda da gəlsin. Təşəkkür.